Bu koskoca məkan, Qafqaz sıra dağları minilliklərin yaşıdı, hər cür olayların şahididir. Sünkar gözəllikləri, vüqarlı, əlçatmaz zirvələri elin, obanın məğrurluq rəmzi olub. Fəqət bu yerlərə fitnə fəsad, hiylə nəfəsi toxunandan, nifaq toxumu səpiləndən əsrlər boyu bir ailə kimi mehriban yaşayan xalqlar bir-birinə qənim kəsilib. ...2007-ci ilin yazında Azərbaycanın Quba şəhərində qazıntı zamanı təsadüfən aşkar olunan toplum məzarlıq, dünyada tarixi həqiqətləri dərk etməkdə müasir Azərbaycan gəncliyinin yaddaşlarına sanki bir işıq saçdı. 1 may 1918-ci ilin səhər saatlarında Şaumyanın əmri ilə Qubaya cəza dəstəsi daxil oldu. Bu qrupun başçısı, Daşnaksütun təmsilçisi Hamazasp, onun köməkçisi isə Nikolay idi. Onlar qarşılarına çıxan kişi, qadın və uşaqları öldürür, evlərə girir, bütün ailəni qətlə yetirirdilər. Qadınların qucağındakı körpələri bıçaqla doğrayırdılar. Kim idi Hamazasp? Kim idi bu dəstənin əsgərləri? Anadoluda Rus ordusunun tərkibində türklərə qarşı vuruşan erməni hərbi birləşmələrinin bir hissəsi idi onlar. Arxaya çəkilən Rus ordusunun silahlarını ələ keçirmiş, Şaumyan tərəfindən Bakı neftinin pulları hesabına tutulmuş muzlu qatillər idi. Komissarları isə vaxtı ilə Vanda erməni Andranikin dəstəsində türklərə qarşı vuruşan, sonralar uzun illər Sovetlər İttifaqında yüksək dövlət vəzifələrində çalışmış Anastas Mikoyan idi. Göründüyü kimi keçmiş bir zamanla çoxlaşır bu qanlı faciənin tarixi. 1723-cü il sentyabrın 12-sində Rusiya-İran arasında bağlanmış müqabiliyə əsasən Gilan, Mazandaran, Astarabad əyalətləri, Bakı və Dərbənd şəhərləri Rusiyanın tabeliyinə keçdi. Noyabrın 10-da 1-ci Pyotr sözü gedən ərazilərdən köçürülüb gətirilən ermənilər üçün yer ayrılması haqqında fərman imzaladı. Fərmanın məğzini xristianlıq naminə erməni xalqını öz mərhəmətində saxlamaq və himayə etmək ideyası təşkil edirdi. 1799-cu il iyunun 3-də İmperator 1-ci Pavel Qazax adlanan ərazidə erməni məliklərini və onların itayətində olan erməniləri məskunlaşdırmaqdan məhrum etməmək haqqında sərəncam verdi. O dövrdəki bağlanmış bütün müqavilələrdə olduğu kimi 1828-ci il fevralın 10-da Türkmənçayda imzalanmış sazişdə də xristian ermənilərə qayğı xüsusi yer almışdı. Həmin il martın 30-da Çar 1-ci Nikolay zəbt olunmuş ərazilərin erməni vilayəti adlandırılması barədə fərman imzaladı. Elə bu fərmanla da qədim əzəli Azərbaycan torpaqları Naxçıvan, İravan və Qarabağ erməni iddiasının qurbanına çevrildi. Hələ 1770-ci ildə İran və Türkiyə bilirdilər ki, Bufer dövlətsiz, Gürcüstansız, yeni, böyük, güclü Rusiya imperiyasına qarşı dayanmaq çox çətin olacaq. Ona görə də İran və Türkiyə bu məsələ ilə bağlı Gürcüstanla nəzərdə tutulan dövlətin yaradılması üçün danışıqlar aparırdılar. Ancaq erməni məlikləri başa düşürdülər ki, İran və Türkiyə belə bir güclü dövlət yaradarsa, onların Qafqazda yeri olmayacaq. Güney Qafqazda ermənilərin artıb törəməsi bilavasitə Rusiyanın İranla, sonra isə Türkiyə ilə apardıqları müharibələr nəticəsində buraya köçürdülər, əhalinin hesabını artmışdı. Belə ki, Rusiyanın əsas məqsədi burada, yəni erməniləri bura köçürtməkdə. Bundan ibarətdir ki, deməli, müsəlman ölkələri ilə Rusiya arasında, yəni xristianlar arasında bir sədd yaratsın, bir forpost yaratsın. Və bu məqsədlə də onlar bu iş üçün həmişə hazır olan ermənilərdən çox məharətlə istifadə elədilər.
Ermeni tarihçileri yalan, uydurma tarihleriyle bütün dünyanın çaşbaş salırlar. Həqiqətdə isə ermənilər Azərbaycanın, Gürcüstanın və Türkiyənin torpaqları hesabına özlərinə dövlət qurmaq istəyirdilər. Ən maraqlısı bu idi ki, erməni millətçilərinin marağı ilə Rus imperiyasının marağı üst-üstə düşürdü. Oktyabrın birində Rusiya, İran və Türkiyə sərhədləri boyunca Xristian bufer zonası yaratmaq məqsədi ilə Çarın fərmanına əsasən İranlı erməni məliklərinin və onların itaətində olan erməni əhalisinin Çar Rusiyasının tabiliyinə qəbul edilərək Qafqaz xətti boyunca yerləşdirilməsi qərar alınır. Təkcə 1829-cu ildə 8249 Xristian ailəsinin İrəvan, Naxçıvan və Qarabağ əyalətlərinə köçürülməsinə xəzinədən 16000 çervon və 400 gümüş manat xərclənmişdi. Rus yazıçısı Səfir Qribayedovun ölümü də ermənilərin köçürülməsi üçün qurulmuş bir oyun idi. Rus tarixçisi İvanovanın yazdığına görə, Fətəli Şahın erməni əsilli Şirazlı xacəsinin köməyi ilə Şahın iki gənc erməni əsilli hərəmi qaçırılaraq Rusiya səfirliyində gizlədilir. Bundan qəzəblənən din xadimləri ora hücum edərək Qribayedovu qətlə yetirirlər. İran dövləti Qribayedovun qan bahası müqabilində dünyanın ən böyük brilliantını Rusiyaya göndərir. İrdələmək istədiyimiz tarix sadəcə 250 sənəlik bir tarixdir. Bu tarixə baxdığımız zaman nədən 200 sənədir və ya 250 sənəyə yaxındır biz ermənilərlə məsafə, aramıza məsafə girmiş deyə düşündüyümüz zaman baxıyoruz ki, Osmanlılar tüm ticarəti ermənilərə vermişlər. Askeriyenin bir bölümünü de Ermenilere vermişler ve askerler değil, ticaret yapan Ermeniler dış ülkelerin etkisinde kalarak bizimle mesafe koymaya başlamışlardır. Hele kadimden İslam kanunlarından doğan çerçeveye göre Hristiyan ülkelerinde Müslüman tacirlerinin yerini tutmuş Ermeniler Avrupa'da özlerine dayağı aktarmaqdaydılar. Rusiyada İran ipəyi alveri ilə məşğul olan erməni Xoca Zakar Sarhadovun Çar Aleksey Mikhailoviçə hədiyyə olaraq təqdim etdiyi və hazırda silahlar palatasında saxlanılan almaz taxt, incə şərq üslubunda fil sümüyündən, qızıl və gümüşdən düzəldilmişdi. Bahalı hədiyyənin bağışlanmasında məqsəd nə idi? Erməni ticarətinin bu ölkələrdə genişlənməsi, Xristian aləmində nüfuz qazanmaq niyyəti güdülürdü. Ruslar Türk torpağına, xüsusən də İran ərazisinə daxil olan zaman, bu ərazidə yaşayan türklərlə mübarizə eləyib vuruşublar. Onları köçüb getməyə vadar eləyiblər. Üstəlik, İranda məskunlaşmış erməniləri öz tərəflərinə çəkib, birlikdə vuruşmağa çağırıblar. Yadınıza salmaq istərdim ki, Rus işğallarından əvvəl Türkiyə əhalisi hər bir yerdə məskunlaşmışdı. Ruslar və ermənilər birlikdə vergilərdən yayınıb, evləri zorla zəbt edirdilər. Və bunun nəticəsində bugün köç adlanan miqrasiya prosesi ilə rastlaşırıq. Bir sözlə, İranda yaşayan ermənilər İravana və Cənubi Qafqazın bir sıra başqa bölgələrinə köçərək türkləri erməni hökmranlığına tabi olmağa məcbur eləmişdilər. После переселения армян из персидского государства Ermənilərin İran ərazisindən Cənubi Qafqaza, indiki Azərbaycan ərazilərinə, Naxçıvana, Qarabağa köçürülməsindən sonra bir çox erməni yaşayış məskənləri meydana gəldi. 1845-ci ilə qədər bu ərazilərdə ermənilər yaşamırdılar. Rus imperiyası çalışırdı ki, erməniləri Azərbaycanın və Gürcüstanın tarixi ərazilərində məşğullaşdırmaqla erməni dövləti yaratsın. Doğrudan da bu elə bir bomba oldu ki, bu günə kimi bizim gözümüzün qabağında tədricən partlamaqdadır. XIX əsrin axırlarında buraya köçürülmüş ermənilər demək olar ki, formalaşdılar. Və Rusiyanın əsas məqsədi bu idi ki, indi bu ermənilərdən Türkiyəyə qarşı istifadə eləsin. 1877-ci il Osmanlı-Rus savaşı ərəfəsində Türkiyə sərhəddi boyunca geniş xristiyan bufer zonası yaradılmışdı. Özünü Bizansın qanunu varisi hesab edən Rusiya artıq Qafqazı,
eləcə də isti dənizləri hədəfə almışdı. Müdafiə üçün bazalar tikilir, dəmir yolları qurulurdu. Rus imperiya siyasəti artıq Qafqazda möhkəmlənmişdi. Boğazları ələ keçirmək ssenarisi hazırlanırdı. Rusiyanın bu məqsədi Avropaya bəlli idi və bu əməliyyatların çox riskli olduğunu anlayan Rusiya, eyni zamanda qonşu dövlətləri qıcıqlandırmamağı nəzərə alıb, onlarla danışıqlar aparırdı. Bu məqamda 50 il öncə Qafqaza köçürülmüş ermənilər kara gəlirdilər. Rus ordusunda və məmurlar arasında yer tutan xeyli erməni əsilli insanların qohum əqrəbaları Türkiyə ərazilərində dağınıq şəkildə olsalar da kifayət qədər var idilər. Üstəgəl, asi Rumlar və Rusların ələ aldıqları bəzi Kürt tayfa başçıları. Onlardan istifadə etməklə Osmanlını içərdən partlatmaq planı hazırlanırdı. Bunları bilən Avropa dövlətləri də mövcud qüvvələrdən istifadə etməyə çalışırdılar. Həmin siyasətin əsas prinsipləri hazırda da qalmaqdadır. Və bu dövrdə müxtəlif dövlətlərin mənafiyinə xidmət edən Hınçak, Daşnak komitələri, Ramqabur cəmiyyəti Türkiyədə təxribatçılıq fəaliyyəti ilə məşğul idilər. Təşkilatlar müxtəlif yönümlü olsalar da, məqsədləri bir idi, erməni dövləti qurmaq. Bu iş naminə lap şeytana da xidmət göstərməyə hazır qüvvələri eyni hədəfə yönəldənsə, erməni kilsəsi idi. ...1877-ci ildə Osmanlı-Rus savaşı yenidən başlarkən, ermənilər Patrik Nersesin vasitəsilə öz istəklərini Rus çarına çatdırdılar. 1876-cı ildə Patrik Nerses, İngilis böyük elçisi Sir Eliot ilə İstanbulda görüşdü. Bu görüşün nəticəsi olaraq böyük elçi məmləkətinə göndərdiyi telegramda yazırdı. Avropa dövlətlərinin diqqətini çəkməkdən ötürü, ermənilər üsyanlar və ixtişaşlar törətmək fikrindədirlər. Patrik Nerses isə böyük ümidlə, əgər İngiltərə istərsə Ermənistan qurular, söyləyir. Amerika'da yaptığım araştırmalarda da Ermenileri nasıl isyan ettiklerini, çeteleri nasıl örgütlendiklerini gösteren kitapları da ben Amerika'daki Ermeni yazarların ve akademisyenlerin yazdığını gördüm. Hınçaklardan bir tanesi gidiyor. Diyor ki biz bir süre sonra masum Türkleri ve Kürtleri, Müslümanları öldürüp evlerini yakacağız. Bunlar da tabii hırslanıp bize tepki gösterince Avrupa'ya barbar Türkler, Müslümanlar Hristiyanlara saldırdı diyeceğiz. Onlar da bizim sesimizi duyacak diyor. 1890-cı ildən 1914-cü ilə qədər Türkiyə ərazisində üsyan edən ermənilər 10 minlərlə adamı bu ixtişaşların qurbanına çevirmişdilər. Ərzurum üsyanı, Samsun, Qumqapı, Merzifon, Yozqat, Kayseri olayları və başqaları bu qəbildəndi. Zeytun üsyanını fəxrlə məth edən erməni aşığı Beşiktaşyanın bu misralarından törədilən vəhşiliklərin mənbəyi aydın görünür. Zeytunda o gündə yer gök inlədi, kışlanın əskəri fəqan eylədi, əlbəttə tanrı da haymiş denildi, yenidən təzələndi erməniyan dini, binlərcə gənc türkün naşı, çərkəzlər dedilər vallah amanı, çokça ağlattılar türk müslümanı. Erməni quldurları Türkiyənin müxtəlif bölgələrində gizli qətillər təşkil etməklə bərabər, utanıb qızarmadan Türkiyədə yaşayan ermənilərin zülmə məruz qalmaları haqqında yalan və iftiralar yayırdılar. Türkiyəni parçalamaq istəyən Avropa isə bu gündə olduğu kimi yalanları şuara çevirib Osmanlıya təzyiq göstərirdi. Hadisələri törətmiş caniləri azad etdirib xarici ölkələrə göndərirdilər. Erməni tarixçisi Kaçaz Nuni yazırdı. Bir vaxtlar Salmasta silahlılara yuva qurmuşduq. Osmanlı bankını partlatmışdıq. Sultan Əbdülhəmidə sui-qəst təşkil etmişdik ki, böyük dövlətlərin diqqətini özümüzə cəlb edək. Axırı nə oldu? Daşnaqlar hər yerdə erməni millətçiliyi və türk düşmənçiliyini təbliğ edirdilər. Qafqazdan göndərilən Rusiya erməniləri və erməni din xadimləri hadisələri qızışdırırdılar. Kilsə və məktəbləri kin-küdurət yuvasına, silah ambarına çevirmişdilər. Və bir də təbii ki, məkirli oyunların ssenarisini düzənləyən, xaç görüşünün ideoloji baskısını düşünən dövlətlərin,
hususilə Rusiyanın taktiki gedişləri, Türkiyədə bütün sosial hüquqi imtiyazları təmin olunmuş erməniləri yerindən oynatmışdı. Bax, bunlar idi o məzlumların faciəsi. The Armenians had been living with Muslims. Ermənilər İranda hər hansı böyük problemlə üzləşmədən 700-800 ilə yaxın müsəlmanlarla birgə yaşayıblar. Lakin rusların işğalı zamanı ermənilər onlarla birləşərək mübarizəyə qoşuldular. Bu prosesi biz Birinci Dünya Müharibəsindən əvvəl də, sonra da müşahidə edirik. Bəzən də günümüzə qədər davam edir. Van və Bitlisdə konsul işləmiş Mayevskinin söylədiklərindən, Türklər haqqında çirkin iftiralar rədd edilməlidir. Avropa Doğu xristiyanları ilə daha az məşğul olsa yaxşıdır. Çünki Trabzon vilayətindəki bütün xristiyanlar durumlarından son dərəcə razıdırlar. Burada erməni də var, Rum da, fəqət Avropa barmağı yoxdur. Soyqırım deyə haray-həşir qoparan dövlət, əgər soyqırım olubsa, sizin günahınızın dərəcəsi nə qədərdir? Bu məntiq heç sizi düşündürübmü? Bizim məzlum, bizim sadiq millət adlandırdığımız ermənilər çox firavan bir ömür yaşayırdılar axı. Nələri yox idi onların? Yaxşı yaşamaq üçün hər şeyləri var idi. Var dövlətləri, dükan bazarları, torpaqları, kilsələri, hətta ölmək üçün təmtəraqlı qəbristanlıqları da. Heç bir dönəmdə ermənilər Türkiyə vətəndaşı olaraq dil, din, düşüncə fərqinə məruz qalmayıblar. Heç zaman onların sosial və siyasi haqları tapdanmayıb. Erməni yazarı Mıkırtıç Tadyan qəzetlərin birində bu dönümü vəsf edərək Osmanlı dövlətinə öz təşəkkürünü bildirmişdi. Bir daha faktlara müraciət eləyək. Birinci Dünya Müharibəsinə qədər və həmin ərəfədə Osmanlı dövlətinin nazirliklərində 19 nəfər çalışırdı. 30 millət vəkili var idi. 37 nəfər dövlət qurumlarında mühüm vəzifə daşıyırdı. Bundan əlavə 20 qəzetçi, 11 memar, 140 məmur, 2000 gömrükçü erməni rahat işləyib yaşayırdılar. Saray memarı erməni, Osmanlı pulkəsəni erməni sonradan getdi Fransanın ən varlı ailələrindən biri oldu. Niyə imkan verilmədi Türkiyədə qazandıqlarını elə Türkiyənin özündə yeyib yaşasınlar bu erməni milyonçuları? İndiyə qədər o nağıllı günlərin həsrəti ilə soyqırım abidəsinin dövrəsinə fırlanırlar. Hələ körpə balalarını da o yalana inandırmağa çalışırlar. Hər ülkənin tarix kitablarına baxdığımız zaman görüyoruz ki, o ülkə için yazılmış tarix kitabları var. Gerçeklerden çoğu zaman kaçınılmıştır. Ve o gerçeklerden kaçınılma bugünkü dünyada bugünkü dünyamızda yaşadığımız insanların felaketini peşinde getirmektedir. Çünkü biz bu felaketler neden yüzleşiyoruz? Çünkü geçmişte okuduğumuz kitaplarda bana başka tip, başkasına Rus'a başka tip veya konumuz olan Ermeni'ye başka bir tarih öğretilmiştir. Belki üçümüze de yanlış öğretilmiştir. Ama bu yanlışların cezasını dün, bugün, yarın yaşayacak insanlar ödüyorlar. Əsrin əvvəllərində İngiltərə, Amerika, Fransa, Rusiya və Almanya dövlətləri yaxın şərqdə öz nüfuz dairələrini genişləndirmək uğrunda mübarizənin kritik nöqtəsinə çatmışdılar. 1914-cü il avqustun 1-də Almanya Rusiyaya qarşı müharibə elan etdi. Avqustun 2-sində isə Türkiyə-Almanya ittifaqı haqqında müqavilə imzalandı. Çar Peterburqda qış sarayının eyvanına çıxaraq müharibənin başlandığını elan etdi. Rusiyanın hər yerində səfərbərlik elan olunmuşdu.
İmperya siyasetinde hemşe Kafkaz'ın hususi yeri vardı. Bakı onun nezaretindeydi. Vaktiyle bu arazilere köçürülmüş Rus İmperyası'nın kaygısından daim behrelenen Ermeni milyonçuları söz sahipleriydi. İran-Türkiye muharebelerinden sonra malum siyasete uygun olarak bölgenin etnik görkemi hayli değişmişti. Rus tarihçisi Şavrov qeyd edirdi ki, Zaqafqaziyada yaşayan 1 milyon 300 min Erməni'den 1 milyonu Rusların vasitəsilə bura köçürülənlər idi. Onlar Rusiya ilə Türkiyə arasında labid olan müharibədə özlərini göstərməli idilər. Bu müharibədən faydalanmaq istəyən ermənilərin Türkiyənin 6 vilayətində öz dövlətlərini qurmaq həvəsi yenidən alovlandı. 1914-cü ilin payızında hələ Türkiyə döyüşən ölkələr arasında qoşulmamış Zaqafqaziyada böyük hayküy və həvəslə erməni könüllü drujinaları təşkil olmağa başladı. Misirdən, Fransadan, Amerikadan və hətta Türkiyə ərazisində yaşayan ermənilərin sırasından Rus ordusunda türklərə qarşı vuruşmaq istəyən könüllülərin sayı həddindən artıq çox idi. Bütün bu hazırlığın miqyasını görmək üçün o zaman çap olunan Armiyanski Vesnik jurnalına baxmaq kifayətdir. Bulgaristan'dan gönderilen 4 Mart 1915 yıl 25-167 nömrəli telegramda Ermeni komitəçisi 20 min könüllünün döyüşe gönderilmesi için İngiltere'den kömək istiyor. İngiltere Xarici İşler Nazirliyinin arxivinde saxlanılan bu sənəddə Daşnaqüstün Partiyası Kilikiyada olan ermənilərin döyüşe hazır olduqlarını bildirir. Onlar Balkanlarda xüsusi möhtəşəm rol oynamayıblar. Lakin Anadolu'da ve Cənubi Qafqazda ermeni qiyamçıları böyük cənfəşanlıq göstərdilər. Başlıcası buydu ki, onların əskərlərinin sayı həddindən artıq çox olub. Məsələn, 6 mindən çox əskərdən ibarət olan ordu mövcud idi. Onlar Rus ordusunun arxasında yerləşərək mübarizə aparırdılar. 6 min əskər bu mübarizədə vahid ordu kimi döyüşməsəydi, qələbə çalmazdılar. Bu cür döyüşlər Azərbaycan ərazisində də baş tuta bilirdi. Məhz burada, Anadolu'da onların tarixi izini biz daha çox müşahidə edirik. Göründüyü kimi müharibənin gedişində erməni faktoru və erməni siyasəti mövcud idi. Bu siyasətin əsas məqsədi Osmanlının 6 vilayətini türklərdən təmizləmək və bu ərazilərdə böyük Ermənistan yaratmaq. Oktyabrın 29-unda Türkiyə-Rusiya müharibəsi başlandı. 9 dekabr 1914-cü ildən 5 yanvar 1915-ci ilədək davam edən döyüşlərdə çox möhkəm müdafiə mövqeyinə malik Rus ordusu komandanlığının etiraf etdiyinə görə 3-cü Türk ordusunun bütün əməliyyatlarından xəbəri var idi. Sarıqamış döyüşlərində Qafqaz ordusu tərkibində erməni könüllü dəstələri də vuruşurdular. O zaman sayı 4 olan dəstələr çox məharət göstərirdilər. İcazənizlə, 1-ci Qafqaz ordusu korpus komandiri general-leytenant Kalinindən sitat gətirim. 19 dekabrda Sarıqamış döyüşlərində bizim şanlı qələbəmiz naminə 3-cü erməni drujinası xüsusilə fərqləndi. Artıq öz hərbi drujinalarını yaratmış ermənilər Türk ordusunun arxasında da təxribat törədirdilər. Brigada komandiri Korsun bu haqda yazırdı. Sarıqamış istiqamətində teleqraf xətləri təxribat nəticəsində sıradan çıxarılmışdı. Ordunun bir-biri ilə əlaqəsi kəsilmişdi. Buna görə də qatı dumanlıqda Türk əskərləri hətta bir-birinə atəş açmışdılar. Şimdi Sarıqamış hərəkatının geçdiyi bölgədəyiz. Buradakı bu şəhidlik də 26 Aralık 1914'de Sarıqamış hərəkatında donan, şəhid olan 97 bin Türk şehidinin hatırasına kurulmuş, yapılmış bir abidedir. Şu karşı taraf gördüğümüz Allah-u Ekber dağlarıdır. Bizim askerlerimiz işte o boğazdan inmişler, Sarıkamış'a doğru gelmişlerdir. Allah-u Ekber dağının üzeri plato olduğu için askerlerimiz orada tipiye tutulmuş, orada donmuşlardır. Askerlerin büyük ekseriyeti inmeyi başarmış. Allah-u Ekber dağından indikten sonra Selim taraftan Sarıkamış'a doğru yürümüş. Galip olmak üzeredir. Rus ordusunu tamamen
alt ediyorlar ve esir alacaklardır. Ancak Ermenilerden bazı casuslar Türk ordusunun arka hatlarını kesmiş, telgraf hatları kesmiş, irtibat kopmuştur. 1915. yıl mayın 14'ünde Rus ordusu Van'a çatmamıştan evvel Ermeni köylüleri Van şehrini zapt ettiler. 2 gün ərzində yerli Müslüman əhalisi o zamana qədər misli görünməmiş şəkildə kütləvi qətlə getirildi. Rus hərbi tarixçisi Korsun'un yazdığına görə, erməni əsrli Rus generalı Nazarbekovun komandanlığı altında olan Rus qoşununun Van'a girməyi 3-4 gün gecikmişdi. Məqsədi isə məlum idi. Şəhərdə olan erməni hərbi qüvvələri niyyətlərini sona qədər yerinə yetirsinlər. Amerikalı misyonerlerin kitaplarında yayınlamış oldukları Nisan 1915'te askeri üniformalarla Van'da bulunan Ermenilerin son derece modern şeylerle, silahlarla Türklere karşı savaş yaptığını gösteren, siperlerde ateş ederken çekilmiş resimlerinin bulunduğu şeyler var, belgeler var bunlar. В них принимали участие не только вот российские подданные, но и турецкие подданные армяне. Onların arasında nenki Rusya təbəli, həm də Türkiyə təbəli ermənilər iştirak edirdilər. Onlar hesab edirdilər ki, Böyük Ermənistan qurmaq naminə vuruşurlar. Qafqaz cəbhəsi dəftərxanasından bir diplomat məmur 1915-ci ildə yazırdı. Erməni druzinyaları Qafqaz cəbhəsində çox fəal idilər. Bu fəallıq və canfəşanlıqsa özünü qorumaq və türklərə qarşı intiqam hissindən doğurdu. 1915-ci il may-iyun aylarında Van istiqamətindəki döyüşlərdə erməni druzinyaları daha çox fəallıq göstərdilər. Öz həmvətənləri arasındakı böyük nüfuzundan istifadə edən Andranik öz dəstəsi ilə arxadan Van'a hücum edərək Türk ordusunu oradan çıxarmış, bizim ordunun Van istiqamətinə yolunu açmışdı. İyirmi Mayıs günü də dönemin taşnak lideri, bütün bu Ermeni isyanlarını organize eden, ortaya çıkaran Aram Manukyan Ruslar tarafından Van valiliğine getirilir. Rusların himayesi altında Van'da Ermeni hükümeti kuruldu. İngiliz tarihçisi Stanford J. Shaw'un yazırdı. Muharibənin əvvəlində burada ermənilərin sayı 33.789 nəfər idi. Yolun ortalarından müxtəlif istiqamətlərdən gələn 250 min erməni Van'da toplaşdı. Bu şəhərin erməni komitələrinə Rusiyadan edam cəzasından qaçıb canını qurtarmış Şıxan və Aram adlı erməni quldurları rəhbərlik edirdilər. Məşhur komitəçilər Andranikin, Sumbatın, Hamazaspın, Dronun, Kerinin ətrafına yüzlərlə taburlar cəm edilmişdi. Sonralar Sovet İttifaqında yüksək vəzifələrdə işləmiş Anastas Mikoyan da bu dəstənin üzvü idi. Şəhəri alan ermənilər Poç Seriqraf İdarəsini, inzibati binaları yerlə yiksan etmiş, 30 min türkü öldürmüşdülər. Well, we recently written a book on the Van Rebellion. Bu yaxınlarda biz Van'da ermənilərin qiyamı adlı kitabın üzərində ciddi cəhdlə işləmişik. Bu məqsədlə mən axtarış kəşfiyyat briqadası yaratmışdım. Bu axtarışlara əsasən 1914-1915-ci illərdə erməni qiyamçılarından bir sıra yeniliklər və bu yenilikləri təsdiqləyən sənədlər əldə edilmişdi. Mənbələrdə erməni qiyamçılarının 1915-ci ildə Ruslarla əməkdaşlığını təsdiq edən informasiya toplanmışdı. Rus erməni qiyamçılarının birləşməsi Van'da 1914-cü ildə baş tutmuşdu. Rus imperiyası tərəfindən ermənilərə bugünkü pul vahidi ilə desək 15 milyon ABŞ dollarına yaxın məbləğ verilmişdi. Pulun demək olar ki, hamısı silah alınmasına və təşkilat yaradılmasına xərclənmişdi. ...1915-ci ildə Rus ordusunun tərkibində təəssübkeş kimi 50-dən yuxarı erməni drujinası vuruşurdu. Bu drujinalar qarşılarına bir məqsəd qoymuşdu. Anadolunu türklərdən təmizləmək və bu bölgədə erməni çoxluğunu təmin edib öz dövlətini qurmaq. Daşnaksyon partiyasının qurucularından və tanınmış nümayəndələrindən biri Daşnak erməni dövlətinin baş naziri olmuş Kaçaznoninin etirafı tarixi faktdır. 1914-cü ilin qışında sanki arzularımızın çəkləndiyi dövr idi. Biz Rusiyaya arxalanmışdıq.
bölünmüş Türk vilayetlərində və Qafqazda öz müxtariyyətimizi qurmalıydıq. Lakin Türklərlə düşmənçilik bizə baha başa gəldi. Biz siyasi partiya olaraq anlamadıq ki, hərbi əsrlərinin yaşayışını da lentə köçürüb humanist dövlət olduğunu dünyaya göstərmişdir Rusiya. Hərkənd yaralı türk əsrlərinin infeksiya yayması bəhanəsi ilə yollarda ermənilər tərəfindən güllələrinin yandırılmasını heç kim bilmir. Bugün də adanın şimalı insan sümükləri ilə doludur. Rusların növbəti hücumu Ərzuruma idi. 29 yanvar 1916-cı ildə Rus ordusunun Ərzuruma başlanan hücumu 3 aprel 1916-cı ildə başa çatdı. Birinci kolonda Ternikogosovun komandası altında 5 batalyon Drujina irəliyirdi. Şəhər 3 günə talan edilib yandırıldı. O zaman qızılı gümüşü ilə məşhur Ərzurum erməni soyğunçularının və qarətçilərinin əlində qalmışdı. Evlərdən, pazar və dükanlardan alov püskürürdü. Rus ordusunun komandanlığı gözü qızmış erməni əskərlərinin qarşısını ala bilmirdilər. Biz Rusiya kino arxivlərində Birinci Dünya müharibəsində çəkilib saxlanılan filmlərin izi ilə Anadolunu gəzdikcə, bugünkü Qarabağ göz önünə gəlir. Dəstixət eynidir. Yandır, yıx, dağıt, sonda türkü vəhşi adlanır. Erzurum Türk soykırımı yaşandı bir şehir. Bizim bugüne kadar yaptığımız bilimsel çalışmalarda bu bölgede Türk insanı tıpkı Azerbaycan'da, Karabağ'da, Laçin'de, Şuşa'da, Ağdam'da, Hocalı'da nasıl Azerbaycan insanı kendi köyünde, kendi kasabasına katledilirse 1918'de de bu bölgede Doğu ve Güneydoğu Anadolu bölgesi ki başta Erzurum olmak üzere Türk insanı kendi köyünde, kendi kasabasında Taşnak, Hınçak, Ramgava ve Eregöz gibi Ermeni çeteler tarafından katlediliyor. Ocak, Şubat, Mart aylarında ki 12 Mart'a kadar bu bölge yoğun bir şekilde Türk insanı katlediliyor. 10 bine yakın, 9553 insanımız toplanıyor, şehitlerimiz ve bugünkü 100. Yıl Parkı'na defnediliyor. Erzurum'un muhtelif yerlerinde bu tür mezarlıklar var. Trabzon, Qaradəniz sahillərində mühüm strateji əhəmiyyəti limanlardan biridir. Əsrlər boyunca bu liman şəhərində türklər, rumlar, ermənilər barışıq içində firavan yaşamışlar. Lakin 19-cu yüzillikdən itibarən Anadoluya axşam misyonerlər təşkilatlanmağa başladılar. Onların proqramlarında iki əsas prinsip var idi.
erməniləri öz məzhəblərinin təsiri altına almaq və onlarda türklərə qarşı düşmənçilik hissini qızışdırmaq. Beləliklə, 1916-cı ilin əvvəlində Hopadan Trabzona kimi dənizdə və sahil boyunca hərbi əməliyyatlar keçirmək üçün geniş imkanlar var idi. Rus-erməni silahlı birləşmələri Of şəhəri uğrunda gedən döyüşlərdə Türk ordusunun güclü müqavimətinə rast gəlib itki versələr də, sonrakı mərhələdə öz din qardaşlarının köməyindən bəhrələndilər. Rus hərbi donanması gördüyünüz bu sahillərə yanaşaraq Rizə şəhərini fevralın 7-si səhər saat 7-dən axşam saat 5-ə qədər aramsız top atəşinə tutdu və Rus desant qüvvələri Rizəyə axşam saatlarında daxil oldular. Babam dedi, 14 yaşındaydım. Dediler dedi ki, Rus gemileri geliyor. Ben de dedi haves ettim, geldim dedi, çayınla dedi. Geldik dedi, şu minarenin altında dedi, orada dedi Rus gemileri dedi, orada göründü dedi şeyde denizin ortasına. Oradan dedi bu şeye minareye 33 tane top atıldı. Fakat hiçbiri isabet almamış bu minareye. Aprelin 7-sində səhər tezdən Rizə şəhərinə desant çıxarıldı. Yerli xristiyan əhalisi bu əməliyyatlara böyük dəstək verirdi. O dövrdə çəkilmiş kinoxronikada bu fikri təsdiqləyir. Rahmetli anam, yeni gelindi o zamanlar, anlatırdı. Derdi ki, biz köyə qaçdıq, köyə gittik. Kurtaralım diyor. Köye gittikleri zaman rahat gene orada da demediler. Askerler oralara kadar yayıldı. Çünkü Ermeni askerleri kadınlara saldırıyordu. ...1916'nın aprel ayında Rize şehri Rus ordusu tarafından zapt edildikten sonra General Lakhov başçılığı altında Trabzon ameliyatı hazırlandı. Karadeniz'deki Rus donanması tam hazırlığı vaziyetine getirildi. Şehir üzerinde keşfet uçuşlarına başlandı. Van'da olduğu kimi Trabzon'da Ruslara dövüşsüz teslim edildi. Hristiyanlar tarafından temtirakla karşılanan Ləxovun başçılıq etdiyi ordu Erzurum cəddəsindən şəhərə maniyəsiz daxil oldu. Qarşıda gördüyümüz binaların da yer aldığı, kuşkusuz o dönəmdə burası daha devam etməkdəydi. Bu binalar daha sonradan yıkıldı. Bu caddədən gelip girmişler. Rus ordusunu burada Trabzon'u terk etmiş bulunan Türk valiliğinin dışında bu bölgede Trabzon Rum metropoliti Hrisantos ve diğer Ermeni ve diğer yetkililer karşıladılar. Burada karşıladılar. Ləxov din xadimləri tərəfindən minnətdarlıqla qəbul edildi. Zaman zaman ermənilərin Türkiyədə dözülməz zülmlərə məruz qaldıqlarını dünyaya car çəkən konsulların gözü qarşısında türklərin əmlakı talan edildi. Trabzon'daki kütüphaneleri yağmaladılar. Bu kütüphanelerden seçtikleri 444 tane ata yadigarı yüzlerce seneye mahsus olan el yazmasını aldılar. Ve onların yanında, evet bugün Petersburg'daki, St. Petersburg'daki Hermitage Müzesi'ne götürdüler. Rus işgali sırasında 1.100.000 civarında insan muhacir olmuştur. Evlerini, baklarını, mülklerini bırakıp kenti terk edip batıya doğru göç etmek zorunda kalmışlardır. Harın ermeni uşaqları ilə şəkil çəkdirən Amerika konsulu Trabzonu təlaş içində tərk edən bu türk zavallılarını görmürdü. Siyasi və dini maraqlar naminə başqasının faciəsini görməmək,
dünyada baş veren hadiselere ikili standartla yanaşmak bugünümüze kadar təəssüf ki devam etmektedir. Qafqaz cəbhəsinə xüsusi önəm verən imperator qardaşı knyaz Aleksey Nikolayeviçi Qafqaza göndərmişdi. Böyük knyaz Aleksey Nikolayeviç Karsda ermənilərə heç bir dəxli olmayan kilsəni ziyarət etməklə sanki xristiyan təəssübkeşliyini nümayiş etdirdi. Dövrün siyasi mənzərəsini Kaçaznuni belə dəyərləndirir. Ruslar bizi aldatdılar və satdılar. Ruslar Ermənistanı boşaltmaq və sonralar oraya Kazakları yerləşdirmək xəttini tutdular. Bu siyasət artıq Tiflis Səfərbərlik İdarəsinin məlumatına əsasən Qafqaz cəbhəsində xüsusi çəkisi 121.321 nəfər təşkil edən erməniləri qane etmirdi. Rus ordusunda xidmət edən erməni generalları ayrıca erməni silahlı hərbi qüvvələrinin yaradılması haqqında Ali Başkomandanlıq qarşısında vəsadət qaldırsalar da Müdafiə Nazirliyi buna razılıq verməmişdi. Armiyani Российские подданные, они были призваны по мобилизации. 1914-cü ildə Qafqaz cəbhəsində döyüşən 300 mindən çox hərbiçi məhz Rusiya təbəsi olan ermənilər arasından səfərbər edilmişdi. Воевала на Кавказском фронте. Ərzincanda knyaz Aleksey Mikhailoviçin duz çörəklə qarşılanma mərasimi bu ərazilərdə erməni çoxluğunu göstərmək və xilaskar Rus ordusuna minnətdarlıq bildirmək xatirinə düzəldilmişdi. 6-cı əsrdə yaşamış Dədə Qorqud yurdu Bayburt erməni zülmünü görmüş qədim türk şəhərlərindən biridir. Baxın, 1916-cı ildə şəhər alınandan sonra bura təşrif buyurmuş böyük knyazın baş çəkdiyi xəstəxananın tibb bacısı evə göndərdiyi məktubda yazırdı. 8 avqust 1917-ci ildə Bayburta gəldim. Mənzərə qorxuncdu. Bayburta rusların komandanlığında olan ermənilər türklərə vəhşiliklə zülm edirdilər. Arşak və Andranik öz adamları ilə birlikdə işlədiyim hospitaldə uşaqların hamısını məhv edirdilər. Gənc qızlara və qadınlara təcavüz edirdilər. Bayburtdan ayrılarkən özləri ilə apardıqları uşaqların çoxunu yolda ikən öldürmüşdülər. Asıl ana məkan o aşağıdakı daha öncə gördüyümüz taş mağazalarda orada insanlar katledilmiş, orada öldürülmüş. Oradan da kurtulanlar var. Yaklaşık bir 48 kişi de sonradan burada bir yanlış cephanelik ateşlediği için o günkü işte Ermeniler Türkler geliyor diye kaçmaya çalışırken o mezar şeyden de taş mağazalardan da 48 kişi çıkıyor. O etrafta onların yaktığı binaları kurtarmaya çalışıyor. Halkı kurtarmaya çalışıyorlar. Ben de oradaydım. Oradaydım. Üç kardeş biz. Ha. Onların içinde. Dediler ki un verilecek, den verilecek. Hani aylık. Aldattılar. Her borlu. Gittik oraya almaya. Gittik ki doldurirler, içeri yakıyorlar. Kaçtık. Bir daha kaçtık. Benim 4-5 tane emicem vardı, hep öldüler. Bir tane koymadılar. Ne karısını, ne erkeğini, ne dişisini. Hepsini öldürdüler. Hepsini öldürdüler. Bir Andranik varmış, Arşak varmış. Arşak Paşa. He. Paşaydı. Arşak Paşa o birliklerin başındaydı, öyle ha. Mi? Evet. O emri o vermiş Bayburt'ta. He. Katliam emri. Ha, baban rahmet. İyi dedin Arşak Paşa. Ben... Aşak paşaydı paşa. Ermenilerin paşasıydı. Anadolu'da yaşı yüzü keçmiş bu ahıllar o dövrü indi de qorxu ve ağrı ile hatırlayırlar. 1917-ci il oktyabrın 25-ində Rusiyada bolşeviklər hakimiyyətə gəldilər. Dekabrın 16-sında Rusiya Xalq Komissarları Soveti əvvəllər daşnaq, sonra bolşevik olmuş Şaumyanı Qafqaz işləri üzrə fövqəladə komissar təyin etdi. O təcili arxaya çəkilən erməni qoşunlarını Bakıya çağırdı və Zaqafqaziya komissarlığı adından Qanıçən Andranik'i və doktor Zavriyevi Ərzuruma göndərdi.
Ermenilerin vahşiliği bundan sonra misli görünmemiş dereceye çattı. 1917 yılın dekabrında Kafkaz'daki Rus ordusu cepheni öz başına terk etmeye başlamıştı. Dekabrın 18'inde Erzincan'da barışık aktı imzalandı. Bu barışıktan sonra Rus koşunları işgal ettiği arazilerden geri çekilmeye başladılar. Fakat yol boyu Müslüman ahalisine vahşicesine divan tutur, kendileri yerle yeksan edirdiler. O dövrde Tiflis'te neşr olunan gazeteler, telhis edilmiş Rus ordusunun adamgenler bandasına çevrilerek Sarıgamış'tan Gümrü'ye kadar keştikleri arazileri harabazara çevirdiklerinden yazırdılar. Fevralın 12'sinde Türk ordusu bu vahşiliğe dözmeyip hücuma geçir. Geri çekilen Rus ordusunun yerini Ermeni silahlı desteleri tuturlar. Kaçkın Yunanlılar haber verirdiler ki hücum eden Türk koşunlarının karşısından kaçan Ermeni harbi hisseleri ve silahlı ferariler yollarda rast geldikleri Müslüman kendilerini tam mehvedir, her şeyi yandırır, ehalini kılıncdan geçirirdi. 82 kent tesvir olunmaz dağıntılara məruz kaldı. Kars vilayeti Kapitan Movsisyan'ın ve General Areşov'un destesinin İqdır, Xoy, Naxçıvan, Zengezur, Qarabağ, Andranik'in destelerinin tüğyanı sayesinde nəhəng qəbristanlığa çevrildi. 1918-ci il Bakı hegemon dövlətlərin siyasi mübarizə meydanına çevrilmişdi. Bolşeviklər, menşeviklər, esirlər, kadetlər, daşnaklar kimi siyasi qrupların hər biri Bakı nefti uğrunda mübarizə aparan dövlətlərin mənafelərinə xidmət edirdilər. Bu partiyalar Erməni əsirli Şaumyan və Sakiyanın rəhbərliyi altında fəaliyyət göstərirdilər. Mart hadisələri ərəfəsində Bakıda çox minlik erməni əskərləri dolmuşdu. Bu Rusiyanın Birinci Dünya Müharibəsindən, Bolşevik Rusiyasının Birinci Dünya Müharibəsindən çıxması və Qafqaz cəbhəsinin dağılması ilə əlaqədar bu Qafqaz cəbhəsindən çox minli Rus və əsasən erməni əskərləri, əli silahlı Qafqaz dəmir yolu boyunca ərazilərə tökülmüşlər və onların neçə minlik ordusu Bakıya doluşmuşdu. Onların sayı o dövrdə artıq 4000 nəfər ötmüşdü və qismən də Bakı Sovetin tabiçiliyində olan Qızıl Ordu sıralarına qatılmışlar ki, onların da sayı 6000-ə yaxın idi. Mart hadisələri ərəfəsində şəhər böyük bir fəlakət, özü də bu milli zəmində yaranacaq bir fəlakət qorxusu və təhlükəsini yaşayırdı və Bakı həmin dövrdə bir barı çəlləyini xatırladırdı ki, onu alışdırmaq üçün bir qığılcım ya bir bəhanə lazım idi. 1918-ci il mart ayının 30-unda yerli vaxtla saat 17-də başlanan və 3 gün davam edən erməni qırğını qəddarlığın ən dəhşətli məqamı kimi tarixə düşdü. Sakiyanın fitvası ilə Xəzərdə dayanmış Rus gəmləri də şəhəri topa atəşinə tutdular. Onlara xəbər çatdırılmışdı ki, güya şəhərdə rusları qırırlar. Daşnak firqəsi xüsusi bir proqram çərçivəsində Bakıda müsəlmanları qətlə yetirdi. Bakıda elə bir məhəllə, elə bir küçə, elə bir dalan və tin qalmayıb ki, ermənilər ora hücum eləməsinlər və ağla sığmaz bir qəddarlıqla, amansızlıqla müsəlman əhalisini qətlə yetirməsinlər, evlərini yandırmasınlar, bunları talan eləməsinlər. Nəticəsi məlumdur, 12 mindən artıq qırılan bir insan. Minlərlə yandırılan evlər, müsəlmanlara mənsub olan bütün sosial binalar, İsmailiyyə binasından başlamış, Kasbi qazeti və Açıq Söz qazeti redaksiyalarından başlamış, müsəlmanların evləri, binaları, məktəbləri, məscidləri, mağazaları, dükanları yandırılıb, məhv edilmiş və hələ bu maddi zərərdən başqa, yalnız müsəlmanlara məxsus əmlakı vurulan zərər ən aşağı hesablamalara görə 400 milyondan artıq bir rəqəmə çatmışdır. Qətillərdən canını qutaran müsəlmanlar ətraf kəndlərə və dağlara çəkilirdilər. Bu qırğına Bolşevik Musavat Firqə mübarizəsi donu geyindirdilər. Şaumyan faciəni Moskvaya vətəndaş müharibəsi kimi qələmə verdi. Erməni papaz Baqrat isə Amerika generalı Harvard'a göndərdiyi yalan məlumatda ermənilərin bu qətillərdə iştirak etmədiyini bildirdi. Əslində isə Daşnak Şaumyanın tapşırığı ilə Qafqaz müharibəsində ruslarla birgə türklərə qarşı döyüşən erməni könüllüləri idi şəhərdə bu qırğını həyata keçirənlər. Erməni Kaçaznoninin etiraf etdiyi kimi idi həqiqət. 1918-ci ilin martında
Bakı'da bizim köməyimizlə Bolşeviklər müsavatı darmadağın etdilər. Hadisələrin gedişi göstərdi ki, Mart hadisələrinin, Mart qırğınlarının əsas səbəbi müsəlmanların, bütün Bakı müsəlmanlarının fiziki cəhətdən tam surətdə məhv edilməsi, onların əmlakına yələnməsi və Bolşevik erməni qüvvələrinin Bakı şəhərində öz mövqelərinin möhkəmlətməsi olmuşdu. Bakıda xaos hökm sürürdü. Azərbaycan neftini ələ keçirmək üçün imperiya maraqları toqquşurdu. İngilislər, ruslar, amerikalılar burada nüfuz sahibi olmağa çalışırdılar. Fontan vuran buruqların nefti daşınmadığından dənizə axıdılırdı. Tarixi faktlar göstərir ki, o dövrdə 4 milyon ton neft dənizə axıdılmışdı. Kommunanın başçısı olan Şaumyan Azərbaycanlıların bir millət kimi məhv edilməsi planını həyata keçirmək məqsədilə Bakıdan sonra Şamaxı, Səliyan, Göyçay, Nevçala, Quba qırğınlarını törətdi. İcraçılar isə Türk cəbhəsindən arxaya çəkilən Andranik, Hamazasp, Hayk, Dro kimi quldurların başçılıq etdiyi erməni birləşmələri idi. Bu qırğınlar barədə onu törədənlər haqqında Azərbaycan Fövqəladə İstintaq Komissiyasının dəqiq faktlarla təsdiq etdiyi sənədlər Paris Sülh Konferansının nümayəndələrinə göndərilsə də cavab olmadı. 1918-ci il may ayının 27-sində Tiflisdə fəaliyyət göstərən Zaqafqaziya Seyminin Gürcü və Azərbaycan nümayəndələri tarixi zərurət nəticəsində öz müstəqilliklərini bəyan etdilər. Erməni deputatları bu təklifi qəbul etmədilər. Niyə? Axı onlar illərlə öz dövlətlərini qurmaq uğrunda mübarizə aparıb, qan tökdüklərini dünyaya həmişə bəyan edib car çəkirdilər. Çünki dövlət qurmaq üçün milli çoxluq təşkil edən heç bir əraziləri yox idi və heç olmamışdı da. Seymin Azərbaycanlı deputatlarının razılığı ilə İrəvan şəhəri paytaxt olmaqla erməni dövlətinin yaradılmasına izin verildi. İrəvan şəhərinin tarixindən qısa məlumat. Ən qədim zamanlardan xristianlıq və sonrakı İslam sivilizasiyası dövründə də bu ərazilərdə türk boylarının yaşadıqları və dövlət qurumları olması barədə faktlar tarixi mənbələrdə öz əksini tapmışdı. Şəhərdə yaşayan yaşlı ermənilərdən hər kəs əslində bu ərazilərə köçüb gəldikləri dövrü yaxşı xatırlayırlar. Tarix boyu özgə torpaqlarında gözü olan haylar dini mərkəzlərini Kilikiyadan 1431-ci ildə Ağqoyunlu Yağub Paşadan 525 dinara aldıqları 3 kilsəyə köçürdükdən sonra qədim ərmən xristiyan mədəniyyətini və torpaqlarını mənimsəməyə başladılar. İrəvan, Hayıstan Respublikasının paytaxtı elan olunduqdan sonra şəhərin qara günləri başlandı. Sovet hakimiyyəti qurulduqdan sonra min hiylə ilə qarış-qarış Azərbaycan torpaqlarını mənimsəyən ermənilər Azəri türklərini öz dədə-baba yurtlarından çıxartdılar. Tarixi abidələri yerlə yeksan edərək özlərinə paytaxt tikdilər. Bugün Ermənistan parlamentinin deputatları yaxşı bilirlər ki, oturduqları kreslolarının altı vaxtilə qədim uşaq qəbirstanlığı idi. Hər gün seyrə çıxdıqları bu xiyabanların altında onlarla məscid mədrəsə, xanların bəylərin sarayları, kervansaraylar, ayrı-ayrı qədim qadın-kişi qəbirstanlığı, bir çox digər tarixi abidələr yerləşirdi. Azərbaycan xalqının əsrlərlə tikib qurduğu mədəniyyət abidələri qısa bir zamanda dağıdıldı. İrəvan quberniyasının 211 müsəlman kəndi yandırıldı. İrəvandan 80 min adam qaçqın düşdü. Sovetlər İttifaqı zamanında da Ermənistan Respublikasında yaşayan Azəri türkləri öz atababa yurdlarını tərk etmək zorunda qaldılar. Bu dəfə top tüfəng gücünə yox, Komünist Partiyasının çıxardığı ədalətsiz qərarlar əsasında ya könüllü Azərbaycan ərazisinə köçürüldülər, ya da Orta Asiyaya deportasiya edildilər. Həqiqətin olduğu kimi, öz rəngində üzə çıxarılması bunca çətindirmi? Əsla. Doğrunun gözünə dik baxmaqdan ötürü baş sındırmağa ehtiyac yoxdur. Sadəcə, iki əsrin faciələrinə obyektiv münasibət, ədalətli, qərəzsiz yanaşma və vicdanın səsi gərəkdir.